Bugün Bakıda keçiriləcək ilk Avropa oyunlarında təmsil olunacaq idmanın çimərli futbolu üzrə növündə püşkatma mərasimi keçirilib. Püşk zamanı milli komandamızın rəqiblərinin adlarına aydınlıq gəlib. Püşkatma zamanı 8 yığma komanda 2 səbətdə yer alıb. Azərbaycan yığması turnirin ev sahibi olduğundan A qrupunun birincisi olub. Yığmamızın rəqibləri Portuqaliya, İsveçrə və Ukrayna yığmalarıdır. B qrupunda isə son Avropa çempionu Rusiya, İspaniya, İtaliya və Macaristan yığmaları yer alıb.